Uzun müddətdir susan Könül Kərimova ilk dəfə olaraq xatının cavabını elə onlar da verdi. Diqqətli olun, siz Könül Kərimovanı hələ belə görməmişdiniz. Ən azı hər kəs böyük kiçik yeri bilməlidir. Müğənni xatun arda-arda Könül Kərimovanı parodiya etdi. Ay xatun, eşidirsən? Tova, bəsdir bu qədər. Bir könüldən min könülə. Səbir kəsası dolub daşan, sevilən müğənni ilk dəfə onlarda dilə gəldi. Mən qətiyyən qəbul eləmirəm bu şeyi. Hər kəs ilk öncə, birinci öz-özünə hürmət qoysun. Bunu kimlərsə bacarır, kimlərsə çox heyif ki, bacarmır. Yəni, nə yaxşı ki, mən belə deyiləm. Könül Kərimova xatuna dəfələrcə xəbərdarlıq etsə də, xatun tutduğunu buraxmadı. Müğənnini parodiya etməkdən vaz keçmədi. Çörək kəsdiyim bir insan kimi, bu mənim xoşuma gəlmir. Qarşındakı onu eşitmirsə, qəbul eləmirsə, bunun cavabı nədir sizcə? Sənin qarşındakı sənə hörmət eləmirsə, belə də ürəyi necə istəyir, elə də davranır ki, kim belərsə xoş gedir. Bəsdir bu qədər, bir könüldən min könülə. Fərqinə varmır ki, mən kiminsə qəlbinə dəyirəm, kiminsə hissləri ilə oynayıram. Onun adı nədir sizcə? Ona mən necə mehriban ünsiyyətdə yanaşa bilərəm? Xahiş edirsən ki, nə vaxtsa çörək kəsdiyim bir insan kimi, bir dost kimi, ey dost, bunu eləmə. Bu qəbul olunmur. Xatun etdiyi parodiya ilə sənətkar xanımın qəlbinə dəydi. Bir insan, hansısa bir insanın kimlərinsə hissləri ilə oynamaqla, qəlbinə toxunmaqla, belə qəsdən nələrisə eləməklə zövq alır. Həyatda mən haqsızlığı götürmürəm. İnsan necə bir-birinə, necə belə duran yerdə düşmənçil yapara bilir, necə insan birdən-birə hörmətsiz yanaşa bilir. Ən azı biri-birimizin sənətinə hörmət etməyi bacarmalıyıq biz. Bunu bacarmırıqsa, biz nəyə gərəyik biz? İlk dəfə olaraq bu sənətdə mən bu hörmətsizliklə qarşılaşıram. Keçək digər iddialara. O xanıma qarğış eləmişsiniz, belə bir şeyləri gündəmə gətirdi, amma siz sustunuz. Çox şeyləri ortalığa çıxa bilər. Bəzilərinin qarğış hesab etdiyi sözüm var. Allah hər kəsin ürəyinə görə versin. Qarşı tərəfində ürəyinə görə versin. Mənim də ürəyimə görə versin. Gündəmdə qalmaqalları ilə yox, sənəti ilə olan Könül Kərimovadan yeni bir ifa gəlir. Eşkin dərindədir. Yeni mahnıdır. Musiqisi Pərviz Mahmudov. Sözləri Nado. Kərimovanın bu mahnısı bizə Günay İbrahimlinin Dəlisiyəm gecənin hitini xatırlatdı. Bəstəkarın öz mahnılarını oxşaya bilər ancaq. Dəlisiyəm gecənin, eşitmişsiniz mi? Aa, olar. Qəlb yanar, alovlanar bir anda bax, solar. Gizlənsən desən, taparam səni mən yenə. Çox gözəl mahnıdır. Günay da mən çox sevirəm. Yəni, özü də bilir ki, sənətə ilk gələn gündən mən onu çox dəstəkləmişəm. Bu da onların növbəti səsküylü açıqlamaları.